Səyyar Asan Xidmət Avtobusu Cəlləbadda vətəndaşlara xidmət göstərməyə başlayıb. Bu səyyar xidmətin sayca rayona 13-cü səfəridir. Bu müddət ərzində rayon üzrə daxil olan 34 minə yaxın vətəndaşı müraciəti həllini tapıb. Xidmətlər Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Sosial Müdafiə Fondu, Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən təqdim olunur. Qeyd edək ki, Cəlləbaddan sonra Səyyar Asan Xidmət Avtobusunun növbəti dayanacağı Astara olacaq. Hazırda 21 asan xidmət mərkəzi var. Onlardan 6-sı paytaxtda, digərləri bölgələrdə fəaliyyət göstərir. Və eyni zamanda hazırda Səlyanda, Lənkəranda, Naxçıvanda yeni asan xidmət mərkəzləri inşa olunur. Bakıda, Sumqayıtda və Gəncədə növbəti asan xidmət mərkəzləri də olacaq. Beləliklə, ümumilikdə asan xidmət mərkəzlərinin sayı 27-yə çatacaq.